Azərbaycan dekorativ tətbiqi sənətinin ən geniş yayılmış növlərindən biri xalça sənətidir. Xalqımızın bu sənətə bağlılığından, nənələrimizin bacarığından da ki, xalçaçılıq sənəti min illər boyunca yol gəlib. Azərbaycan xalçasının dəyəri həm onun qədimliyində, həm də xalqımızın tarixini, adət-ənənəsini, həyatını özündə əks etdirən ornamentlərdədir. Qədim Azərbaycan xalçasının üzərindəki naxışların heç biri təsadüfən seçilməmişdi. Xalça xalqımızın yaşam tərzi, ənənəsi, inamı ilə sıx bağlıdır. Qədim yazı mədəniyyətimizin də əks olunduğu xalçalar müəyyən müddət sonra nəfis bədii tərtibatla toxunmuşdu. Bir vaxtlar insanların zəngin olmasını onlarda olan xalı xalçanın çoxluğu ilə müəyyən edirlərmiş. Azərbaycanın xalqının mədəniyyətinin çox böyük sahələrindən biri də xalçaçılıqdır ki, bu müqəddəs sənətdən biz məşğul olduq. Bu sənət çox sevimli, tarix baxımından da çox müqəddəs bir sənətdir. Azərbaycan xalçalarının çox böyük çeşidləri vardır. Mən deyirəm ki, hər bir qrupun, hər bir bölgənin özünün 300-ə yaxın, 500-ə yaxın, bəlkə də eləsi var, 1000-ə yaxın çeşinləri vardır. Orta əsrlərdən başlayaraq Avropaya ixrac edilən şərq xalçalar arasında Azərbaycan xalçalarının xüsusi yeri olub. Bu xalçalar bədii tərtibatına, incə toxunuşuna, rənglərin gözəl seçiminə görə fərqlənib. Azərbaycan xalçaları qeyd etdiyimiz dəyərlərinə görə Avropa rəssamlarını da heyran edib və hətta Avropada şərq xalı üslubunu və texnologiyasını təkrarlayan xalçalar toxunub. Bir çox hallarda bu xalçaları Avropa xalçaları da adlandırıblar. Bugünkü gündə Azərbaycana gələn turistlər demək olar ki, Azərbaycan xalçasını gəlib öz yerində görürlər, öz toxunuşunu görürlər, onun istehsal prosesində toxunmasını görürlər və bu xalçaları alıb xaricə aparırlar. Xarici muzeylərdə saxlanılan xalçaların, o itmit batmış xalçaların nümunələrini götürmüşük, tapmışıq kitablardan, sərgilərdən. Belə bu xalçaları biz toxunmuşuq ki, o xalçaların yəni nəsli kəsilməsin, davam eləsin. Xalçaların getdikcə daha nəfis tərtibatla işlənməsi bu sənətin inkişafına gətirib çıxarıb. Xalçalarımız sarayları bəzəyib. Xalçalar qız gəlinlərimizin cinslərinə, məclislərə xüsusi yaraşıq verib. Qədim zamanlarda bir evdə bir qadın öz qızı üçün, öz qoyunundan nəzir deyir və yaxud da ki, bir şey arzu edir ki, qızıma bir dənə cins xalçası toxuyum. Onun üçün çox müqəddəs olur, o evin abi havasında toxunur və ona o xalça bütün evin ailəsi hamısı görür, onu da o müqəddəs bir əşya kimi özündə saxlayır. O xalçalar bugünkü günə qalanda daha da gözəl olur, onların bir əntikliyi, qədimliyi onunla saxlanılır, onu o sübut edir. Amma bugünkü gündə məsələn biz deyək ki, ayda 100 kvadrat metrə, 500 kvadrat metrə xalça toxuyuruq, bu xalçaları toxunmaq çox çətindir. Azərbaycan xalçaları öz bədii və texnoloji xüsusiyyətlərinə görə Qarabağ, Şirvan, Quba, Gəncə, Qazax, Bakı, Təbriz məktəblərinə bölünür. Hər bir xalçada yüksək sənətkarlıq, boyaların zənginliyi, maraqlı təxəyyül çox bariz şəkildə ifadə oluna bilir. Hər məktəbin, hər qrupun, hər çeşidinin deyək ki, belə özünün bir texnologiyası var, toxunuş texnologiyası var. Onların hamısının sıxlıqları eyni olmur. Quba xalçası ilə Bakı xalçasının toxunuşunun fərqi var. Qarabağ ilə Qazax xalçasının toxunuşunun fərqi var. Onların toxunuşlarında, ilmə sıxlıqlarında, onların yunlarının qalınlığında, nəzilliyində, onların hamısının fərqləri var. Qarabağ, Qazax xalça qrupunda bu yunlar biraz qalın olur,
Mesela Bakı'da çok ince olur. Şirvan'da Bakı'dan sonra biraz ince olur. Kuba'da ise biraz da ondan ikisinin arasında olan bir ölçü olur. Böyle böyle bunların teknolojisi var. Bizim Azerbaycan halçaları deniyorlar ki hem Sovyet döneminde hem de bugünkü günde çok süratle inkişaf etmiştir. Sovyet zamanında bu halçaların tebliği, reklamı çok az olduğundan yerli ahali bundan yani az malumatlı olmuştur. Ve hariçle çok bir alakalar olmadığı için hariçte olan bu halçalara talabatı çok yakışı derine öğrenmemişler. Kur'an'dan bu yana Azerbaycan'da bütün bölgelerinde az da olsa çok da olsa halçacılık yavaş yavaş inkişaf edir ve o zamanki dövre nispeten daha çok inkişaf edir. Çok maraqlı, baxımlı ornamentlerin seçilmesi, en qədim halçaları yeniden hayata getirmek halçacılık sənətine oldukça ince bir yanaşmadır. Bütün bu burada gördüğünüz çeşnelerin halçaları toxunulub. Yani her halçanın öz çeşnesi burada gelir. Yani burada gördüğünüz çeşnelerin hamısı qədim Azerbaycan halçalarının çeşneleri. Yani her növ halçanın çeşneleri burada var. Bu Şirvan halçasıdır. Sürməyə yerlik. Yani bu modeli biz toxumuşuq. Yani bu onun eskizidir, çeşnesi çekilir. Azərbaycan xalçasını əvəzsiz edən onun bənzərsiz naxışlarla işlənməsidir. Qədim xalçalarımızda çoxlu həndəsi fiqurlar, müxtəlif rəmslər öz əksini tapıb və eyni zamanda mücərrətliyi ilə insanı düşündürə bilib. Deməli, Azərbaycan xalçalarının əsasında həndəsi ornamentlər təşkil edilir. Biz köhnə Azərbaycan xalçalarının çeşnilərini yani təzən bərpa edirik, onlara bir ikinci dəfə həyat veririk. Onların tekrar toxunulur o xalçalar. Hal-hazırda bu çeşnələr, bu xalçalar Azərbaycanda yoxdur. Dünyanın muzeylərində gəzir. Biz onların elə bir təzən çeşnələrini çəkib toxuduruq. Her xalçanın özünün öz çeşnisine göre öz texnologiyası var. Rengi de onunla farklanır. Mesela Quba xalçası ile Kazak xalçasının rengi başka şeydir. Onların erişlerinin uzatması var, o başka şeydir. Toxunması başka şeydir. Sıxlıqları başka şeydir. Yani bu bir texnoloji işlerdir ki, onların hamısı farklı proseslerdir. Xalqımızın mədəniyyat tarixinde xüsusi yer olan xalçanı yaşatmaq, xalçacılıq məktəbinə ən azı kökümüzə bağlı olan bir sənət olaraq öyrədilməsi vacibdir. Azərbaycanda bugün xalça kursları təşkil etmək bütün rayonlarda, kəndlərdə, mən deyərdim orta məktəblərdə də keçmişdə bu əmək təlimi dərsləri vardı. Qızlar dikişlər öyrənərdilər. Xalçacılıq mütləq öyrənməlidir ki, bugün bizi kimi adamlar, 5 nəfər, 10 nəfər, 50 nəfər nə qədər olsa da bunlar bir vaxtdan sonra həyatdan gedirlər və onların yerinə mütləq xalçaçı nəsli qalmalıdır. Onlar o xalçaçını davam etdirməlidirlər. Adətən bu sənətə gənclərin bir o qədər maraq göstərmədiyinin şahidi oluruq. İncə və maraqlı olan bu sənətə dəyər vermək isə gənclərimizin ümumi dünya görüşündə yer tutmalıdır. 9 ildir bu sənətdəyəm. 14 yaşından xalça sənətinə gəlmişəm. Həvəsim olub, onun üçün bu sənəti seçmişəm. İki dəfə nənəmdə görmüşəm və çox xoşuma gəlib. Uşaqlıqda həvəsim olub, həmişə onun yanında oturub xalça toxumuşam. Onun üçün bu sənəti seçmişəm. Bu çox gözəl sənətdir, yaşayan sənətdir. Biz bunu yaşadırıb, məsləhət bilərdim ki,
Yəni ki, bu sənəti seçməsələr də, amma bu sənətdən təcrübələri olsa daha yaxşı olar. Gənc qızlarımız təhsil almasa da belə, evdə bu sənətlə işləyə bilərlər, yəni məşq ola bilərlər. Xalçam kvadratı eni 1 metr, boyu 2 metr olsa, mən onu bir ay ərzində toxuyub başa çatdıra bilərəm. Biz bu yanvarın 19-undan başlamışıq. Martın 20-sinə qədər bunu təhvil verəcəyik. Bakı şəhərində bir qız gəlsin, cavan qız 18 yaşında, 17 yaşında qız xalça toxusun, bu, biraz bu olmur. Amma rayonlarda, kəndlərdə bu xalça toxuyan gənc qızlar çoxdur. Bizdə, məsələn, uşaqlar var, məktəb yaşında uşaqlar. Valideynləri gətirirlər, bizim yanımızda biz onları örgədirik, onların xalçaya marağı var. Həm orta məktəb toxuyur və yaxud da baxçaya gedən uşaqlar var, gəlib onlar xalça bizim yanımızda ölgədir yolları, toxuyurlar. Gələcəkdə mütləq o xalça toxuyacaq. Çətin sənət. İndi çox cavanlar sənətə getmək istəmir ki, hamısı yüngül sənət istəyir. Həm pulu çox olsun, həm də yüngül iş olsun. Ağır işdir də. Bütün günü sayırsan, hesablayırsa, bu xalçanı elə bil ki, biz 5 adamdan toxuyuruq xalçanı 5 aya. 3 metr yarım enidir, 5 metr yarım uzunudur. Elə bil ki, 4 aya. Hər toxsa məyə 3 ilə. Bu tək işini deyil axı, özdə bu tək. Hə, 1 metrəni toxumaq olar. 1 metrəni beləsi, uzunu da ki, haradasa bir 4 metr, haradasa bir, yenə də bir 7-8 aya. Hamımız bir-birimizdən örgən-örgənə gəlmişik. Bizə evdə mənim bacım toxuyub, bacımdan örgənmişəm. Sonra anamın özü əvvəllər toxuyan olubdur. O dədə-baba əvvəllər nənəmin evində xanası olubdur. Onlar da toxuyublar. Sonra bacım örgənib, yavaş-yavaş toxuyub. Biz də elə ondan örgənmişik hamımız. O bacı ona örgədib, o bacı ona örgədə belə-belə örgənib gəlmiş. Biz məktəb getməmişik. Yəni ki, elə məktəb elə özümüz-özümüzə məktəb olmuşuq. Xalçaçılıq elə bir şeydir ki, bugün bir nəfərin, bir xalça toxuyan qızın 20 yaşı varsa, kənarın 21 yaşı olur. Bu get-gedə ailə qurur, başqa işlə məşğul olur. Deyək ki, bu xalçaçılıq olunur, onun yerinə gələn bir adam olmur. Amma bu sahəyə çox böyük diqqət lazımdır. Xalçanın dəyəri məhz onun əldə toxunması, hər bir ilməsində insan nəfəsinin duyulmasındadır. Sənəti nənəmlə örgənmişəm, bu xalça toxuyan olub, biz də ona baxmışıq, demişik, bizi də örgət qoy, bu sənəti biz də örgənəşik. Bizim üçün maraqlıdır, qadın sənətidir də. Adam güllərə, çeşniyə baxdıqca həvəsə gəlir. İşin üstündən duranda deyir, kəş yenə də oturardıq, da qızıma da öyrətmişəm. Başı nəsildə hamı öyrənib bu sənəti. Azərbaycanda çox taqədindən bu yana çox böyük ölçülü xalçalar toxunmuyub. Azərbaycanın bu xalça qruplarına baxsaq, Quba, Şirvan, Gəncə, Qazaq, Qarabağ, Təbriz məktəblərində bunlarda ən yuxarısı 12 kvadrat metrə qədər bir xalçalar toxunub və yaxud da kənərlər toxunub. Kənərlər bu Ruslində bu yolluqlu daruşqalar deyirlər, onların toxunub. Yəni o zaman evlərin böyüklüyündən kiçikliyindən asılı olaraq məişətdə işlədilən bu xalçalar belə bir şeydə təşkil edib. Ona görə bu xalçalar toxuyurlar. Hər bir ilmənin araya gəlməsində, ilmələrin naxışa çevrilməsində, xalçanın araya çıxmasında böyük bir əməyin və zamanın dəyəri durur. İlkin mərhələsi ipin əyrilməsindən başlanan proses onun rənglənməsi ilə davam edir. Biz ən birini sürməyə boyayanda birinci duz atırıq, deyibat duz. Sürməyə boyamaq üçün indi qoydan atırıq, bax, sürməyə. Bunu atırıq suya.
Böyle ipi atırıq üstüne. Duz bərkidir onu, rəngini bırakmasın. Neçə ildə bundan belə yuğulsa da, qalsa da rəngi tökülməyəcək. Yaxşı olacaq. Bunlar qabığıdır, bundan sarı boyuyuruq. Bu qoz qabığıdır, bundan qəhvə boyuyuruq. Karaçin boyuyuruq, da qəhvə deyiruq. Onu qara boyuyuruq. Yenlar qabığı ilə sarı boyuyuruq, indi qoydan veririk, yaşıl alırıq. İlə açıq yaşıl almaq üçün yoğuşandan alırıq. Onunca beyan kötüyü, beyanından alırıq. Bu da ki zəydir. Zəydə atırsan, zəydə bərkitmək içindir. Bunlar qabığı ilə bunu atırsan, bu onda bərkidir. Bu zəydir. Bu bərkidir. Buna sarı çöp də qatırsan, qoz qabığı da qatırsan, qırmızı alınır. Hamısını tökürəm, qaynadıram, ipi qatıram, boyayıram. Rayonlardan gəlir, hamısı təbii rəngdir. Burada elə başqa bir rəng yoxdur. Duzla zəydə atırıq ki, bərkimək üçün rəng axmasın. Məsələn, qızlar toxuyan ləllərinə çıxmasın, möhkəm olsun. Həm də ki, zəy atanda parlaqlıq verir. Bunlar ağ rəngdə gəlir rayonlarda. Bax, bu ağıdır. Ağdır. Bu ağdan ben malinanı qarışdırırsan, qırmızı alınır. Bu qırmızıdır. Qırmızı rəng alınır. Buna duz atırsan, zəy atırsan, möhkəmlənir ki, rəngi axmasın, yaxşı olsun. Nar qabığını, sarı rəng. Açıqda açıq sarı. Sarı çöpdən alınır. Bunlar hamısı üçüdən, qoz qabığından. Bu yaşı nar qabığı ilə boyuyursan birinci dəfə. Sonra buna indi qoydan verirsən sürməyi rəng. Təzədən yenə atırsan nar qabığına, olur belə tünd yaşı. Amma bu yaşılı bir yandan yoğuşandan düzəldirsən. Təbii rənglərlə boyadığımıza görə bunların heç vaxt rəngləri solmur, yaxşı olur, gözəl görkür. İplərin rənglənməsində istifadə olunan boyalar təbii olduğundan onun möhkəmliyinə və dözümlüyünə zəmanət vermək mümkün olur. Burada sıxılır, sıxılandan sonra ipi çıxardırıq. Sıxılmış ipi götürürük. Çırpırıq, gəl şulkadan asırıq. Bəzən istənilən rəngin alınmaması ucubatından təkrar boyanmanın lazımlığı da ortaya çıxa bilir. İplərin boyanması başa çatdıqdan sonra toxunma prosesi başlayır. Xalçanın həcmindən asılı olaraq bir neçə toxucu xanımın bilgi işi nəticəsində bu proses görülür. Təbii ki, incə maraq və həvəslə. Anam da xalça toxuyan olub. Anamla öyrənmişəm. Anam elə olub bir aya kəsib bir xalçanı bizlə ancaq da. Xalçasına baxır da hansı xalçanı toxuyursa. Biz də palazda çox toxumuşuq. Palazda onun kimi. Xalçıçılıqla məşğul olan xanımlarımızın əksəriyyəti bu sənəti özləri evdə analarından, nənələrindən öyrəndiklərini söyləyirlər. Heç də sadə olmayan bu sənətə hələ kiçik yaşlarından başlayan xanımlarımız özləri artıq bir məktəbdirlər. Xalçanın toxunma prosesinin başa çatması heç də tam keyfiyyətli və dəyərli bir xalçanın araya gəlməsi demək deyil. Toxunmuş xalçanı səliqəyə salmaq üçün onun üzərində təmizləmə işləri aparılır. Xalçalar kəsilir, gəlir, gedir yuğulmağa. Yumaqdan gələndən sonra mən özüm tərəz açdırıram, yenə gedir yoğulmağa. Yenə gəlir, avrobatika işləri görür, saçaqları düzəlir, onu sonra dartıma verir. Dartımdan yenə gəlir bura, özüm yenə baxırıq, saçaqlarını düzəldirir. Bu prosesdən sonra isə xalçanın yuyub qurudulması işi görülür.
Yox, yenə də bütün ölçülərin dəqiq və dürüst olduğunu söyləmək olmaz. Son proses. Xalça hər bir tərəfdən ölçülür və onun dəqiq ölçüləri bu zaman ortaya çıxır. Toxunan xalçaları xalça stokdan çıxanda eğri olur. Onları düzəldirəm. Birinci vururam. İndi bunu dərkəş eləyirik, indiyanın eğrisini düzəltmək üçün. Bunda 10 cm eğrilik var. Bax, bu tarafında 10 cm artıqdır. Bu tarafı 1 metrdir. O tarafı da 1 metr 10 cm'dir. Baxın, beyləsinə bunu taxtdan keçirdirik. Bax, burada da taxta qoyuruq. İki tarafına da. Zaten burada koyandan sonra ütüyle ütüleyirik. Bu tarafı çok ütüleyirik. Bak, bu tarafı görürsünüz boştu. Ütüle ütüleyenden sonra bir baraca boş olur. Eğrisi çok olanda haradasa bir 20 dakika, yarım saat ütüleyirik. Yavaş yavaş ütülediğimizde boş olur. Sonra da bu tarafı kaldırırım. Hele burada ütülemeliyiz. İki taraf eğri olandan sonra işi kurtarır. Xalça büyüdüysə eğriliği de çok olur. Onu da böyle ütüleyirik, düzeldirik. Düzelenden sonra da bak, bu xalça kimi vururuq yere. Bunda da 18-19 cm eğriliği var idi. Bunu da bir yarım saat qeyri ütüləmişik. İyinle, uzunla düzeldindir, tam hazırdır. Hem işe hazır olanda bak, bomboş olur. İndi çünkü bu hazır xalçadır. Bu balacaları da onun kimi ütüleyirik. Balacana da az olur. Bak, bunu da böyle ütüleyirik. Hansı taraf belki onu ütüleyirik. Boş olduqca arttırırız. İki taraf eyni olandan sonra. Ondan sonra bu işi bitmiş olur. Bak, bu birisi de onun kimi de eyni değil. Bunda azdır. Yani az da olsa ütüleyirik. Ütülenden sonra yaxşı olur xalçalar. Beləcə, bir xalçaya ömür verən insanlar özləri də bu sənətə ömürlərini həsr edirlər. Xalçaçılıq sənətinə bağlı olduqları üçün. Digər ölkələrin bizim xalçalara olan maraqlarını nəzərə alsaq, biz öz xalçalarımızın qədrini və qiymətini bir qədər də artıq bilərik.